Ət xallarının əməliyyatla götürülməsi dəri xərçəngi yaradır. Bu xalların kosmetoloqlar tərəfindən əməliyyatla icra edilməsi isə xüsusilə təhlükəlidir. Bu sözləri Səhiyyə Televiziyasının sağlam səhət verilişində onkoginekoloq Vəfa Rəhimova deyib. Kosmetoloqlar yandırır, götürür, xallardır. Görsən ki, kosmetoloq, yəni həkimə yox, kosmetoloqa müraciət olunur və o həkim kosmetoloq xalı götürür və bilmir onun kökündə nə durur. Zili götürür, bilmir onun kökündə nə durur. Bu adi bir ət xalıdır, adi bir primitiv zildir. Götürülən zaman əkilməyə göndərilməlidir mütləq. Yəni əkilmənin cavabı gəlməlidir. Yəni bu normaldırmı burada? Tipik hüceyrələr var mı yoxsa yoxmu? Amma xanımlar götürürlər. O çox rastlaşırıq ki, xallardan sonra onkoloji xəstəlik dəri xərçəngi yaranır. Peşəkar mütəxəssislər tərəfindən edilməyən əməliyyatın qurbanları illər sonra bizə xərçəng diaqnozu ilə müraciət edirlər deyə onkoginekoloq Vəfa Rəhimova bildirib.